Müharibədə bütün ailəsini itirən qıza 15 ay öz övladı kimi baxan, amma onu özü ilə Türkiyəyə gətirə bilməyən 60 illik həsrətin sonunda onunla görüşə bilən Süleyman və onun Koreyalı qızı Ayla. 1950-ci ildə Şimali Koreya ilə Cənubi Koreya arasında müharibə başlayır. 3 il davam edən bu müharibədə 3 milyondan çox insan həlak olur. BMT-nin çağırışı ilə Türkiyə Cənubi Koreyaya 15 min nəfərlik hərbi kontingent göndərir. Bu şəxslərdən biri də 25 yaşlı zabit Süleyman Dilbirliyi idi. O bir gün savaş meydanında, kəskin soyuqda, üst başı çirk içində 4-5 yaşlı kiçik bir qızın tənha halda yerdə oturaraq ağladığını görür. Ailəsini müharibədə itirən bu qızı Süleyman özü ilə əsgər qışlasına gətirir. Adını bilmədiyi bu qıza Ayla adını verir. Süleyman Aylaya öz qızı kimi baxır, getdiyi hər yerə özü ilə aparır. Hətta qız böyüdükcə Süleymanı öz atası, özünü isə türk hesab edirdi. Süleyman ona türkcə danışmağı da öyrədir. Müharibə bitdikdən sonra Türkiyəyə qayıtmalı olan Süleyman Aylanı da özü ilə aparmaq istəsə də qanun buna icazə vermir. Ayla ağlayaraq ondan ayrılmaq istəməsə də Süleyman Türkiyəyə qayıtmalı idi. O, Aylanı türk əsgərlərinin təsis etdiyi və müharibədə valideynlərini itirən uşaqların qaldığı sığınacağa verir. Sığınacağa türk əsgərlər Ankara okulu adını vermişdilər. Müharibə zamanı türk əsgərlər 20-yə yaxın kimsəsiz uşağı ölümdən xilas etmişdi. 60 il ərzində Ayla ilə Süleyman bir-birindən xəbərsiz qalır. Süleyman Qazi də 60 il ərzində Aylanı axtarırdı. Koreyadan gəlirkən, savaştan gəlirkən... Amma qızın əsl adını bilmədiyi üçün onu tapmaq çətin idi. 85 yaşlı Qazi Süleyman Türk-Koreya Müharibəsi Qaziləri Dərnəyinə müraciət edir. Əlindəki şəkilləri onlara təqdim edir. Koreya televiziyasında da bu məsələ qaldırılır. Ankara, Ankara. Müharibə zamanı Ankara okulunda Ayla ilə birlikdə qalan şəxslərlə danışıqlar aparılır. Bir vaxtlar məktəbdə baş verən yanğında Aylanın sənədləri yandığı üçün onu tapmaq çox çətin idi. Amma bu məktəbdə olan uşaqlardan birinin köməyi ilə Aylanı tapa bilirlər. Koreya televiziyası bütün bunlardan xəbərsiz olan Aylanın işlədiyi uşaq bağçasına gedir. Süleymanla birlikdə olan şəkilləri ona göstərirlər. Cənubi Koreya dövləti Süleyman bəyi ölkəyə dəvət edir. O, gələn deyəm o Ayla? Və illərdir gözlənilən görüş baş tutur. Ankara okulunun yerində salınan Ankara parkında 60 il sonra, 2010-cu ildə Aylanı qoyub getdiyi yerdə ata və qızı görüşürlər. Süleyman bəy Türkiyəyə qayıtdıqdan sonra onlar bir-birlərinə məktublar yazır və dəfələrlə görüşə bilirlər. 2017-ci ildə bu hekayəni özündə əks etdirən Ayla filmi çəkilib. Filmin çəkilişlərində Süleyman Dilbirliyi özü də iştirak edib. Mutluluklar diliyorum. Seviyoruz, seviyoruz, evet. Selamlar. 2017-ci ildə Süleyman Dilbirliyi 91 yaşında dünyasını dəyişir. Ya sən bu qədər cümdün, böyle bu qədər cümdün.